1813-cü ilin 16 oktyabrında Almaniyanın Leipzig şəhərinin yaxınlığında Rusiya, Avstriya, Prusiya və İsveç Birləşmiş Qoşunları arasında döyüş baş verib. Tarixə Xalqlar Savaşı adı ilə düşən müharibə Fransa İmperatoru Napoleon Bonapartın məğlubiyyəti ilə nəticələnib. 500 mindən çox hərbiçinin qatıldığı döyüşdə 140 mindən çox insan həyatını itirib. Bugün Beynəlxalq Anesteziyoloq günüdür. Anesteziya üsulundan ilk dəfə 1846-cı ildə istifadə edilib. Amerikalı diş həkimi William Morton xəstəyə narkoz verməklə cənaltı hissədən şişi götürüb. Tarixi mənbələrdə anesteziyanın ilk ixtiracısı kimi Charles Jackson'ın adı göstərilib. Bu 1855-ci ilin bugünü Səməd bəy Mehmandarov dünyaya gəlib. Rus-Yapon müharibəsində böyük rəşadət göstərdiyinə görə ona 1908-ci ildə tam artilleriya generalı rütbəsi verilib. 1918-ci ilin 25 dekabrında AXC-nin hərbi naziri vəzifəsinə təyin olunan general qısa müddətdə 30 minlik ordu yaradıb. Sovet hakimiyyəti qurulduqdan sonra Səməd bəy Mehmandarov Azərbaycan Hərbi Komandirlər Məktəbində 1921-1928-ci illərdə müəllim kimi fəaliyyət göstərib. Oktyabr dünyanın əksər ölkələrində Boz günü kimi qeyd olunur. 1962-ci ildə Boz gününə rəsmi status verilib. Bugün işə götürənlə işçi arasında əlaqələrin möhkəmləndirilməsi məqsədi ilə yaradılıb. Ilin bugünü Çin Xalq Demokratik Respublikası Lobnor gölü yaxınlığında 20 kilotonluq nüvə silahını sınaqdan keçirib. Bununla da o, Amerika Birləşmiş Ştatları, Rusiya, İngiltərə və Fransadan sonra nüvə dövlətləri ailəsinə daxil olan 5-ci ölkəyə çevrilib. Ildən itibarən BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatının konfransında 16 oktyabr Ümumdünya Ərzaq Günü elan olunub. Günün elan edilməsində məqsəd əhalini dünyadakı ərzaq problemləri ilə məlumatlandırmaq, aclıq və yoxsulluğa qarşı mübarizədə həmrəliyin möhkəmləndirilməsidir. Ilin 16 oktyabrında Azərbaycanın bir qrup ziyalısı Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Heydər Əliyevə müraciət edərək, ondan ölkənin siyasi həyatında fəal iştirak etmək və yeni yaradılan siyasi təşkilata liderliyi üzərinə götürməyə xahiş edib. Qəzetdə dərc olunan müraciətdə 91 nəfər imza atmışdı. Heydər Əliyev müraciətə müsbət cavab verdi və Azərbaycanın siyasi həyatında yeni təşkilatın, yeni Azərbaycan Partiyasının təşəbbüs qrupu yarandı. Partiyanın təsis konfransı 1992-ci ilin noyabrın 21-də Naxçıvanda keçirildi. Bu hadisə Azərbaycanın yeni tarixinə 91-lərin təşəbbüsü kimi düşür. Ilin bugünü Axtafa rayonunun Böyük Kəsik kəndində Azərbaycan-Gürcüstan sərhəddində ümumilli lider Heydər Əliyev adına Bakı-Tbilisi-Ceyhan neft kəmərinin Azərbaycan və Gürcüstan hissələrinin birləşdirilməsi mərasimi keçirilib. Bundan sonra Bakı-Tbilisi-Ceyhan neft kəmərinin tikintisi yekun mərhələyə qədəm qoyub.